Ermənistan Fransa'daki səfirliği için yeni bina almağı planlaştırır. Təklif olunan bina Paris'in 16. rayonunda yerleşir ve tarixi değere malikdir. Ermənistan Respublikasının Fransa'daki səfirliğinin uzun müddət danışıqları nəticəsində satıcı binanı 23 milyon avroya satmağa razılaşıb. Lakin buna baxmayaraq, qiymətləndirmə təşkilatlarının hesablamalarına göre binanın real değeri təklif edilen məbləğdən xeyli yuxarıdır. Tərəflər arasında elde olunan razılığa əsasən satışla bağlı müqavilə imzalanarkən Ermənistan mövcud prosedura əsasən ümumi məbləğin 10% həcmində avans ödəməlidir. Bununla yanaşı binanın alınması üçün nəzərdə tutulan məbləğin əvvəlcədən ödənilməsi qeyd edilir. Elə bu məqsədlə mövcud məsələ ötən gün keçirilən Ermənistan hökumətinin iclasının gündəliyinə daxil edilib. İrəvanın bu cür israrlı addımlarının pərdə arxasında isə bəzi siyasi maraqları dayanır. Burada istisən deyir ki, bu Ermənistan hakimiyyəti burada müəyyən bir maxinasiya yol verə bilər. Bu binanın alınmasına xərclənən pullarda hər hansı bir yeyinti da faktı ola bilər. Amma məsələn siyasi tərəfinə baxdıqda Fransadakı səfirlik binasının alınması Ermənistan üçün Avropadakı fəaliyyəti baxımından da əhəmiyyət daşıya bilər. Burada bütün Avropadakı fəaliyyətlər də əsasən burada yönləndirilir və Avropa siyasetinde Fransa'nın üzerinden təsir etme imkanları da var. Yani bu baxımdan istesinde deyir ki, bu səfirli binasının alınması burada Fransa ve Ermənistan hükümeti arasında da müəyyən bir maxinasiyalardan irəli gələ bilər. Ermənistan adətən fəaliyyət göstərdiyi səfirlik binalarını icarəyə götürərək istifadə edir. Elə Fransadakı bina da 1995-ci ildən oxşar şəkildə istismar olunur. Səfirlik kimi fəaliyyət göstərən binanın müqavilə ilə istifadə vaxtı isə 2025-ci ildə bitir. İrəvanın vaxtından əvvəl bu qədər məbləğ ödəyərək indiki məqamda binanı satın almaq istəyi diqqət çəkir. Xatırladaq ki, Ermənistan hökuməti bir müddət əvvəl Londonda səfirlik binasının alınması üçün təxminən 21 milyon dollar pul ayırıb. Ekspertlər hesab edir ki, İrəvanın bu əməlləri qərbin atdığı addımlara təsir etməklə yanaşı, proseslərdə öz maraqları naminə iştirak etmək istəyindən irəli gəlir. Yeni səfirlik binası həm də yeni təxribatlar binası olacaqdır. Bütün bu xərclərin hamısını Ermənistan diasporu, Ermənistan lobbisi və xaricdə olan ermənilər öz boynuna götürəcəkdir. Biləklə, əmin ola bilərik ki, bu yeni səfirlik binası, bunu dırnaq arasına almaq istəyirəm. Əslində Azərbaycana qarşı, elə Rusiyanın özünə də qarşı Ermənistanın strateji niyyətlərini həyata keçirmək üçün bir yuva olacaqdır. Ermənistan tələb olunan avansı ödədikdən sonra yekun alqı-satqı müqaviləsinin imzalanmasına 8 gün qalmış binanın alış qiymətinin qalan hissəsini də köçürməlidir. Sənədləşmə prosesinin müddəti isə 3-4 ay arası təşkil edir.